Hamınızı salam dostlar. Bugün sizlərlə birlikdə ilk universitet vlogumu səsləndirirəm. Əslində həmişə vlog çəkmək istəmişəm, amma istəyirəm ki, ilk videom bu olsun. Keçək vlogumuza. İlk gün makyajımızdan başlayaq. Nəməlləyici vururuq. Bu hissəni iki qısmına keçəcəm. Çünki əsas videomuz universitetdir. Makyajımız hazırdır. İndi keçək saçımıza. Mənim saçım əslində keratindir. Son zəngvatda keratin əkdirmişdim. Ancaq effekti gedir deyə üstündən işləmə zorundayım. Saç sırıkları vurdum. O da geçen görsənir. Bu arada tırnaqlarım necədir? Heç nə. İndi hələ gün çıxmayıb. Gün işığı ilə də makyajım necə görsənir, onu göstərəcəm. Kombin olaraq da ağ kofta ilə, ağ kofta giyinəcəm. Üzərindən də boz jaket, qara klasik şalvarla. İndi keçək kombinimizə. Aksessuarlara mən özümə halqa sırğanı çox yaraşdırıram. İnşallah ki, yaraşar həqiqətən də. Yəni, məncə mənə çox yaraşır. Yəni, halqa sırğa. Hamının ilk dəfə elədiyi şey deyəsəm, mən ən axırda eləyəcəm. Çantamızı yığırıq. Bu arada necədir? Bir dənə belə balaca notebook almışam. Bunu qoyuram. Bir dənə qələm. Sonra yaş quru salfetka lazım olur. Glossumu qoyuram. Kontur qoyuram. Duş. Çeynənmiş saqqız. Kaşlıq. Bütün ev yıxılır. Başqa nə lazım? Heç bir şey. Ona görə çanta lazımdır. Bu arada əslində bu jaketi giyinəcəkdim, amma hava bugün çox istidir. Ona görə bu gülə ver mənə. Ona görə giyməyəcəm, amma göstərim sizə. Böyle bir şeydir. Bu arada Temu'dan sipariş eləmişəm. İstəsəz linkini deyə bilərəm. Bu asla Temu reklamı deyil. Siz Temu'nun patronusunuz, değil mi? Əsas korpusda tədbir etdiyi üçün 3-cü korpusa gedirik. Yol biraz uzaq olduğu için avtobusla getmək məcburiyyətində qaldıq. İndi biraz piyada gəzəcəyik. 3-cü korpusu tanımayanlar Kərvan oldu baxımda. Kərvandan biz girəcəyik.
hal-hazırda binanın arxasındayıq. İndi binanın önünə gedirik. What am I waiting for? Seatbelts beneath my compass, my transport. Birinci dərsimiz qutardı. Kimi yazırsan? Birinci dərsimiz qutardı. İndi ikinci mərtəbədə dərsimiz var, ora gedirik. İndi üçüncü dərsdir, üçüncü dərsə gedirik. Üniversiteden çıxdıq, indi evə gedirik. Evə çatdım, evdəyəm. Günün gözəl başlamasına baxmayaraq biraz yorucu bitdi. 80 dəqiqə dərsimiz oldu ilk dəfədən. Birinci əsas korpusda tədbir idi, ora getdik. Amma ikinci dərs, üçüncü dərs oldu. Və dərslərdə boş keçmədi. Müəllimlərimiz bizə dərs keçdilər. 2 gündən dərs də verdilər, sağ olsunlar. 13:00-da da dərsimiz bitdi və ondan sonra hərə öz evinə. Mən də yəni qızlarla heç yerə getmədim. Evə gəldim. İnşallah başqa bloglarda görüşənədək. My compass, my transport.